Bugün saat 1.24'də Azərbaycana yaz fəsli daxil olub. Gecə ilə gündüz bərabərləşib. Belə ki, günəş ekliptika üzrə hərəkət edərək cənub yarımkürəsindən şimal yarımkürəsinə keçib və yaz fəsli başlayıb. Bu fəslin uzunluğu 92 gün 17 saat 33 dəqiqə 23 saniyə olacaq. Şimal yarımkürəsində yaz fəsli iyunun 21-nə qədər davam edəcək. Yəni iyunun 21-i saat 18:57-də Azərbaycana yay fəsli daxil olacaq. Qeyd edək ki, 21-ci əsrdə yaz bərabərliyi günü 19 mart tarixinə 20 dəfə, 20 mart tarixinə 78 dəfə, 21 marta isə cəmi 2 dəfə düşəcək.